Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, mart ayının 29-u 2024-cü il. Buyurun baxın. 10 baş təmiz cins qala qoçu satılır. Qoşduğa satılır bu heyvanlar. Hamısı da aktiv qoşlardır. Buyurun baxın. Cavan qoşlardır, yəni bir yaşı olar, olmaz. Bir yaş yarım belə. Heyvanlar Bakı şəhərindədir, əziz qardaşlar. Maşallah olsun, buna baxın. Çox iri qoşlardır. Kim almaq istəyirsə, səhifədə əlaqə nömrəmiz var, əlaqə saxlaya bilər. Ünvan Bakı şəhəri. 10 baş qoçdur, qala qoçudur. Kim almaq istəyirsə əlaqə saxlasın, əziz qardaşlar.